Zərif bir xanımın qarderobunu onun gözəlliyinə gözəllik qatan incə neon coraflarsız təsəvvür etmək olmaz. Çox çeşidli, rəngli, bir o qədər də kaprizli. Elə biz xanımlar kimi. Amma necə ki, bütün şıltaqlıqlarına rəğmən kişilər qadınlarsız yaşaya bilmir, eləcə də zərif cinsin nümayəndələri həyatlarını bu aksesuarsız təsəvvür etmirlər. Elə isə xanımlar, diqqətli olun, neon coraplarla bağlı bilməli olduğunuz bütün məlumatlar fitdə. Əminəm ki, nə qədər sevimli əşyaları da olsa, xanımların əksəriyyəti neon corabların necə icad olunmasından xəbərdar deyil. Hələ bu fikrin kişiyə məxsus olduğunu çox az adam bilir. Ötən əsrin 30-cu illərində DuPont neon materialı kəşf etməklə əsl inqilaba səbəb oldu. Cəmi 10 il sonrasa neon corabların kütləvi istehsalı başladı. Zaman və dəb onların ölçüsünə də təsirsiz ötüşmədi. 60-cı illərdə qısa ətəklərin dəbə gəlməsi ilə müasir neon qalqotkalar yarandı. İndi isə keçək əsas məsələyə. Bəzən heç istifadə etmədən əlimizdəcə süzülən coraplar dövrü bitdi. Fit onların davamlı olması üçün sizə unikal bir üsul təqdim edir. İstifadədən bir gün öncə təzə coraplarınızı isti su ilə yuyub, 3-4 saat ərzində soyuducuda saxlayın və könül rahatlığı ilə sevimli qalqotkanızı geyinə bilərsiniz. Təbii ki, neon corabları bütün fəsillərdə istifadə etmək olar. Sadəcə düzgün seçim etməniz vacibdir. Belə ki, bütün dünyada neon materialların ölçü vahidi den hesab olunur. Burada sapın qalınlığı və elastikliyi nəzərdə tutulur. 5-10 den ölçülü coraplar daha çox yayda və ziyafət geyimləri ilə istifadə olunur. Payız mövsümündə 20-30 den qalqutqaları seçməlisiniz. 40 den olan qalqutqaların yuxarı hissəsi qalın olduğundan bud və baldırı daha incə göstərir. Əgər varikoz damar xəstəliklərindən əziyyət çəkirsinizsə, seçiminiz 40-80 den nelonlar olmalıdır. Belə corabların qutusunda şəkillərlə müəyyən təyinatlar da göstərilir. Bədən ölçülərinin kiçik görünməsini istəyən xanımlarsa 180 den qalqutqalara üstünlük verməlidirlər. İndi isə keçək qarderobumuzun ən incə sakininin seçiminə. Xanımların əksəriyyəti rəng seçimində günəşdən qaralan dəri effekti yaratmaq istəyirlər. Bu yanlışdır. Bəs nə etməlisiniz? Çox asan. Dəri rənginiz bütün sualların cavabıdır. Ən ideal üsul dərinizə uyğun rəngi seçmənizdir. Bundan başqa, bir ton açıq və ya tünd rənglərdə də qərarlaşa bilərsiniz. Gündəlik istifadə üçün parıltısız materiala üstünlük versəz, daha təbii və şıq görünəcəksiniz. Elə bilməyin ki, dəb ikonaları bu mövzunu diqqətdən kənarda saxlayır. Əlbəttə ki, bu ola bilməz. 2016-cı ilin payız mövsümü üçün modelyerlər rəng seçimində sərhəd çəkmir. Siz qaradan əlvan rənglərə qədər müxtəlif naxışlı coraplar geyinə bilərsiniz. Əlbəttə ki, onları geyiminizə və stilinizə uyğunlaşdırmaq sizin zövqünüzə qalır.